Salam izleyiciler, mən psixolog Mikail Əliyev. Bugün danışmaq istədiyim mövzu gündəlik həyatın ayrılma hissəsi olan stresin yaratmış olduğu yanma sindromu haqqındadır. Yanma sindromunun bir başqa digər adı tükənmişlik sindromudur. Tükənmişlik sindromu daha çox şəxsin emosional, fiziki və də zehni yorğunluğuna səbəb olan stresli vəziyyət olaraq dəyərləndirilir. Adi yorğunluqdan fərqli olaraq tükənmişlik sindromunda streslə mübarizə, eyni zamanda həm iş, həm də ailə həyatının məsuliyyətini götürmək çətin olur. Tükənmişlik sindromu bütövlükdə iş stresi olaraq dəyərləndirilir, amma eyni zamanda son zamanlar həm sosial, həm də ailə həyatındakı davamlı streslərin də tükənmişlik sindromuna gətirib çıxardığı qeyd olunur. Daha çox tükənmişlik sindromu zehni əmək fəaliyyətində işləyən şəxslərdə, məsələn, müəllim, bank sektorunda olan şəxslər, eyni zamanda davamlı stres şəraitində işləyən şəxslərdə, əlavə olaraq səhiyyə xidmətində çalışan şəxslərdə, tibb bacısıdır, həkimlərdir, onlarda müşahidə edilir. Eyni zamanda ailəsində yataq xəstəsi olan və fiziki məhdudiyyəti olan şəxslərə baxan insanlarda və də eyni zamanda çox uşaqlı ailələrdə olan valideynlərdə tükənmişlik sindromunun görsənməsi, yaşanması halı yüksək olur. Bu sindromdan əziyyət çəkən şəxslərdə işə qarşı ümumi məqsəd və də mənanın itməsi halı yaşanır. Əlavə olaraq ifrat stres, məmnunsuzluq, məsələn, iş həyatında deyək ki, statusun və də maaşın artmaması, avtoritar rejim, yersiz tənqid və də təhqirin olması, iş yerində münbit şəraitin və də pozitiv kollektivin olmaması, bunlar hamısı maraqsızlıq. Bütövlükdə bunlar və məmnunsuzluq motivasiya azlığına gətirib çıxardır və motivasiya azlığı isə özü bərabərində diqqət azlığı və də istək azlığına gətirib çıxardır ki, şəxsdə gələcəkdə ümumi olaraq enerji və də əhval zəifliyinə gətirib çıxardır. Belə olan şəraitdə şəxs artıq həmin o iş yerində işləmək istəmir və yaxud da həmin anda artıq hansı işlə məşğul olursa, hansı da fəaliyyətdədirsə, ona qarşı həmin şəxsin marağı azalır. Belə olan vəziyyətdə şəxslərdə artıq özünlə bağlı neqativ duyğu və düşüncələrə qapılır, özünü uğursuz və də bacarıqsız biri kimi hiss edir. Özündə olan bu neqativ düşüncə və davranışlar artıq başqalarına, ətrafına qarşı yönəldilmiş olur, ətrafındakı insanlara qarşı tolerant olmur, təmkinli olmur, öz sabitliyini qoruya bilmir, ani qəzəb partlayışları bu şəxslərdə yaşanır və ona görə də insanlar arası konfliktdən qaçmaq üçün təkliyə meyil edir, özünə qapılır və daha ağır vəziyyətlərdə isə şəxs emosional və də zehni yorğunluğun vermiş olduğu psixoloji ağrıdan qurtulmaq üçün çoxlu yemək yeməyə, ki bu da bərabərində kilo artımına səbəb olur, içki içməyə meyil edir, çünki bu şəxslərin ciddi olaraq yuxu pozuntusu olur, içki içməklə yatmağa meyil edirlər. Daha ağır vəziyyətdə isə bu şəxslər ağrını dindirmək üçün, heç nə hiss etməmək üçün narkotik vasitələrdən belə istifadə edə bilərlər. Ümumilikdə yanma sindromunun mərhələlərinə biz gəlsək, birincisi yüksək ümid mərhələsidir. Məsələn, hər hansısa bir şəxs bir işə girirsə, o işə yüksək ümid və də istəklə gedir, işlə bağlı hər şeyi bacaracağını düşünür. Amma bir müddətdən sonra vermiş olduğu cəhdlərin mənasız olduğunu görür və də artıq yorulur. Zamanla o insanda ikinci mərhələdə artıq durğunluq mərhələsidir. O insanda istək və də enerji, həmin o işə qarşı həz azalır və şəxs artıq durğunluq mərhələsinə keçir. Üçüncü mərhələdə isə bu mərhələ daha çox bariyera mərhələsi olaraq adlanır. Şəxs özündəki bu vəziyyətin fərqinə varır, hansı ki bu depresiv vəziyyət, özünə qapanma, bundan yaxa qurtarmaq üçün və yaxud da ki, iş yerində olan bu uğursuzluqdan yaxa qurtarmaq üçün nələrsə etməyə çalışır. Amma şəxs fərqinə varır ki, bu vəziyyətin onunla heç bir əlaqəsi yoxdur, bu daha çox ondan kənar bir hadisələrdir və artıq bu zaman şəxs heç nəyi dəyişdirə bilmədiyinə görə daha çox bayaq qeyd elədiyim özünə qapılma, təkliyə meyillilik, yeməyə meyillilik, içkiyə meyillilik kimi vəziyyətlər şəxsdə özünü göstərir. Çox yaxşı olardı ki, bu mərhələyə
mərhələdə olmadan şəxs özü artıq peşəkar yardım almağa başlasın. Ən sonunda isə süslük mərhələsidir ki, şəxs artıq ətrafında olan heç bir şeyə fikir vermir. İş onun üçün sadəcə olaraq gündəlik ehtiyaclarını ödəyə biləcəyi iqtisadi dayaq mərkəzi rolunu oynayır. O artıq əvvəl həvəsən getmiş olduğu işə qarşı tamamilə maraqsız bir münasibət göstərir. Bu problemdən əziyyət çəkən şəxslər peşəkar yardım almadan öncə mütləq mənada yuxu rejiminə fikir verməli, idmanla məşğul olmalı və də qida rasionuna fikir verməlidir. Əgər bu vəziyyətdən qurtula bilməsələr, peşəkar yardım alaraq bu vəziyyətdən qurtula bilərlər. Əgər almasalar, bu vəziyyət onlarda daha da dərinləşə, ağır depressiv vəziyyətə və təşviş pozuntusuna qədər gedib çıxa bilər. Əgər ətrafınızda bu tip olan şəxslər varsa, videonu onlarla bölüşərək onların da maariflənməsinə yardımcı ola bilərsiniz. Təşəkkürlər.